Üçüncü derste biz landscape hissesine başlayacağız. Bunun için ben new architecture template seçerim. Burada ben architectural template'i seçtim. Eğer isteseniz daha önce yarattığınız bir template de seçebilirsiniz. Şimdi burada benim etmem gereken şey site hissesine gelirim. Bakın bura benim bu baş plan olarak gelir. Yani landscape ile alakalı göreceğim bütün işleri site planda görürüm. Bunun için site'e girdim. Unit setup'ımı da düzeldim. UNE knopkalarına bassanız klavyatörden buradan değiştirebilirsiniz. Bunu santimetre çevirim helalik. OK dedim. Şimdi burada önemli olan benim için arazinin büyüklüğüydü. Ne kadar büyük bir arazi götüreceğiniz size kalıp. Massing and site hissesine gelirim. Bakın burada topo surface knopkasına vururum. Şimdi burada elevation vardı. Sıfır seviyesidir. Yani bunu normalde size topograf bu məlumatları verdikten sonra siz bura daxil edə bilərsiniz ve bunun üzerinden binanı əraziyə yerleştirə bilərsiniz. Tabii ki bu topografik ölçümler götürüldükten sonra siz landscape'i düzeltə bilərsiniz. Eğer sade variantta bir topografya yani arazi çizmek istəyirsinizsə əl ilə də özünüz yaza bilərsiniz. Burada mən hal-hazır üçün her tarafı sıfır səviyyəsində edirəm. Yani düz bir ərazi olarak düşünün. Bunun için bakın gəlib bura sıfır səviyyəsi olduğu kimi qalır. Burada sol üstte bir dənə vururam. Sonra sağa vururam. 4-1 yana bu şekilde vurarak bu böyüklükdə bir torpaq sahəsi seçirəm. Yani yenə dediğim kimi bu torpaq sahəsini siz özünüz təyin edirsiniz. Yani bundan büyük de olabilir, bundan büyük kenara da çıkabilirsiniz. Hatta torpaq sahəsi bu şekilde de olabilir. Bunları vursam, buradan zaten kəsib götürəcəm mən ərazini. Belə bir torpaq sahəsi dedim. Escape'e bastım. Tabii ki bunları çəkə bilirsiniz kenara veya sil edə bilirsiniz. Önemli değil. Yani eğer lazımdırsa əlavə edirsiniz belə. İndi buradan finish knopkasına bastığımda burada bir dənə diqqət etməyim gereken şey ki, eğer elevation oxları lazımdırsa mənə bu elevation oxlarını seçib torpaq sahəsinin kənarına qoya bilərim. İndi buradakı bu ərazim nə qədərdir? Bura baxdığımda surface area 3856 kvadrat metrelik bir ərazidir. Yəni bunun üzərinə bir torpaq sahəsi dizayn edəcəyim. İndi burada 3D moda keçim görün necə bir şeydir. Baxın bu şekilde düz bir ərazi. Bunu buradan fine etsəm və bunu buradan consistent color etsəm. Baxın gördüyünüz gibi torpaq səviyyəsi. Təbii ki burada torpağın qalınlığını görmək istəsə section box'a atsam. Bunu biraz aşağıya indirsəm. Torpağı kəsdiyimdə avtomatik olarak bu şekilde bunda realistik modu alsam. Torpaq qatını bu şekilde görmüş olacağım. Onu mən consistent color'a geri qaytarıram və bu şəkildə section box'ında çıxıram. OK dedim, site'a gəldim. İndi burada əraziyə başlamadan önce mən binamı bura yerləşdirməliyəm. Təbii ki burada sizə lazım olacaq bir hissədə yolların necə cızılacağıdır. Yəni ərazidəki yolları necə cızacaqsınız? Bunu Google Map'dan screen edib xəritə olaraq da götürə bilərsiniz. Xəritə olaraq necə götürərəm? Məsələn biraz yaxınlaşım. Bu şekilde deyək ki mən burada bu ərazimdə mən binamı dizayn etmək istəyirəm. Yəni bura yerləşdirəcəm binamı. Bunun üçün bu şəkli snipping tool ilə
kasıp götürebilirim. New dedim. Ya yani arazini biraz daha geniş götürebilirsiniz. Size kalmış bir şeydi. Bunu save dedim. Bura arazi şekli dedim ve bura attım. Burada bir diğer bir şey size lazım olacak şey. Burada mesafeni ölçün deyim. Buradan bura olan mesafe ne kadardı? Şimdi burada 2.81 metre deyir. İlginç. Çok balacaymış bu yol. Yani tek taraflı 4 metre götürebilir veya 5 metre. Geldim bura. Arazi şeklini getirip sahip görünüşte bura bırakıram. Ve buraya yerleştirdim şeklimi. Tabii ki burada altına düştüğü için görsemir. Bunu da ben buradan wireframe eləsəm görəcəyim. Ərazimin indi burada şəkli seçirəm. Scale komandasını seçdim. Buradakı deyirəm ki bu yolun eni buradan bura nə qədər olsun. İki maşının hərəkət edə biləcəyi bir yol kimi götürə bilərəm və yaxud elə 5 metr, 4 metr götürə bilərəm tək tərəfli. Bu da yenə sizə qalıb. 8 metr götürüm mən. Dedim. Burada bir şey de seyf elədik. Bir dakika bunu. Yok düzdü 8 metr. 8 metr. Tamam düzüyüm. 8 metrlik yol olduq da ərazim bu kadar. Ona göre ərazimi de geldim üzerine vururam. Edit surface dedim. Bakın bunları tutup kenara çekip. Bu nöqtə lazım değil mənə. Çünkü hala 3 tane nöqtə bəsdir. Bunu da getirdim buraya yerleştirdim. Bu şekilde bu nöqtəni de silim, bu nöqtəni de sildim. Belə oldum. Biraz daha balacalada bilirim. Otuz bin 935 kvadrat metr. Okey dedim. İndi bunu mən buradan consistent elədiyimdə bu şəkildə görəcəm təbii ki. Burada bunu foreground eləsəm şəkil üzəri üstə çıxacaqdı. Təbii ki şəkili seçib mənə alaldığı üçün foreground yox, background lazımdır. Okey dedim. Buradan wireframe-i seçdim. İndi mən burada yollarımı bura çəkəcəyim üçün. Baxın gəlirəm yolları çəkmək üçün. Burada mənim building pad var. Bunu seçirəm. Line'ı götürdüm. Line ile buradaki yolu çekim. Burada tabii ki bu xat ərazimin kənarına çıxır. Mənə bu kadar bəs edir. Belə dedim. Bu şekilde tamamını cızma ehtiyacı, yani cızmağa ihtiyacı yoxdur. Burada tabii ki yolları düzeldə də bilərəm biraz. Çünkü yollar əyridir gördüğüm kadarıyla. Belə dedim, bunu da getirdim. Bura bu şəkil. Bunu bağladım. İndi buradaki yolların ölçülərinə baxın. Bununla bu bir-birinə bura koydum. Bunu buradaki ərazidə miqyası biraz daha bilinminə böyütməliyəm. Buradan bura da baxıram. Buradan bura, buradan bura. Baxın, bunu götürə bilməməyinin səbəbi bu yolun bu xətti ilə bu xətt bir-birinə paraleldir. Paralel hala gətirirəm. Gəldim bura vurdum bir də bura. Bunu da bura yerləşdirdim. Belə. Burada da bu. İndi burada mənə lazım olan dedim ki yol nə qədərdir? 8 metrdir. Dedim bu oldu 8 metr. Bunu yığışdırsam. Burada da 8 metr. Hansı xətti seçsəniz o hərəkət eləyəcəkdir. Gerisini align komandası ilə bura vurub, bura vursam qaytaracaq bura. Bunu gəlib seçib burada vursam bu yolu da bura qaytaracaq. Bunlar da zaten bir-birinə paraleldir. Burada da yenə yol deyirəm ki 8 metr olacaqdır. Burada da 8 metr olacaqdır. Bu şəkildə. Burada building pad-ı cızarkən diqqət etməniz gərəkən şey odur ki kapalı bir şey olmalıdır. Finish desem burada xəta verir. Xəta verməyin səbəbi də baxın. Finish dediyimdə işarələyir buranı narıncı rəngi ilə və deyir ki bir-biri ilə kəsişə bilməz. Ona görə buranı nə eləməliyəm?
trim kamandasıyla buranı trimledikten sonra finish desem, indi buradan consistent color desem, bakın bu şekilde yolları çizmiş oldum. İndi burada şekilde başka bir şey olmadığı için, halaldır için hiçbir şeye değmirəm. Eğer size Ctrl Z deyim, bir de qayıtsın yerine. Burada size eğer binalar lazımdırsa, mesela deyelim ki burada var olan binalar da göstermek istəyirsinizsə, bunu da Architecture'dan Component Model in Place Generic OK dedim, deyirəm ki binalar veya mövcud binalar da deyirsiniz. Extrusion'ı götürdüm, line'ı götürürüm. Bakın burada bu binaları olduğu kimi bura sızıram. Bunu bura finish dedim. Sonra geldim bir dənə də extrusion dedim. Buradaki binanı da çizim. Tabii ki ben buradaki hamısını çizmeyeceğim. Belli başlı bir ikisini çizacağım. Geriye kalanını siz özünüz artık isteğe bağlı bir şeyde çizebilirsiniz. Dedim finish. Bir de extrusion. Bir dənə də buradan çizaq. Okey. Finish. Ve bir dənə də bu hissedən çizaq ki burada biraz böyle bir binada. Düzeldi. Trim. Okey. Buna da bir finish desem yeterli olacak. Yolun bu hissesinde var. Bunu da hamısını cızdık. Böyle görseniz. Bura. Ve bura trim. Ha, bağlandı. Finish. Şimdi 3D moda baksam. Bakın bu şekilde burada binaları görürüm. Bunu seçsem. Mesela bu binaya deyim ki 25 metre olsun. Buna da derim 22 metre. Buna derim 17 metre olsun bu. Bu olsun 13 metre. Bu da olsun 14 metre. Da bunu biraz balacaladabilirim. 20 metre. Böyle. Finish desem. Bu halihazırda benim yollarımdı. Bu da binalardı. Mövcud binalar. Bunları da ağ bir rengiyle göstermek istedim. Edit type derim. Gelirim burada mouse'un soldan sağa doğru çekip materyaldan ağ bir renk vererek burada clad white vardı. Bunu seçebilirim. Finish desem bu şekilde göreceğim. İndi ben bura binanı yerleştirmek için site'a geri dönürüm. Mənə lazım olan hisse buradır. Binamı buraya yerleştireceğim. Bu şekilde artık silebilirim. Lazım değil mənə. Bunu çektim, koydum kenara. Bu elevation oxlarını da çekirəm, koyuram kenara. Bunu da çektim, koydum. Ve bunu da çektim, koydum kenara. İndi mənim bura binamı yerleştirmek istedim. Bunun için insert'a gelirim. Burada link revit var. Daha doğrusu burada linkler var. Bir de importlar var. Mənim hal-hazırda için lazım olan link revit'dir. Link revit deyirəm. Daha önceki derslerde modellediğimiz binanı mən getirip buraya yerleştirirəm. Bakın bunu seçtim. Open dedim. Bakın burada revit links'de artık İnan burada görsənir. İndi burada tabii ki bu elevation oxlar bu birin mina olduğu için çok büyüktü. Bunu 1.25 eləsəm burada binamı bu şekilde görəcəyəm. Bunu tutup hareket elətdirə bilirəm. Bu artık mənə kalmış bir şeydir ki bura, burada hareket yerleştirəcəm. İndi mənə burada lazım olan bir diğer bir şey 3D moda baxdığımda necə görəcəyim nə alaqalı ki baxın burada mənim binamın sıfır səviyyəsiyle torpağın sıfır səviyyəsi üst üste düştüğü için bu şekilde yani torpağın içeriden keçməyi normaldır. Onları zaten biz sonradan təmizləyəcəyik. İndi burada mən Revit linki əlavə elədim. Burada saat görünüşə gəlməyimə ehtiyac varsa girib buradan levelları yoxlaya bilərəm. Baxıram level 1 ilə. Mənim öz level 1'im, yəni buranın level 1'i eynidir. İndi
Burada mənim istemediğim şey, baxın, bu binamın da gridleri burada görsənin. Mən istəyirəm ki, bunun gridlerini görmeyeyim. Yəni level oxlarını görmək istəmirəm. Bunun üçün mən manage links deyəcəm. Daha doğrusu manage links'e ihtiyac yoktu. VV'ye bassam, V hərfini 2 dəfə bastığımda burada Revit links vardı. Baxın, burada display setting by host view'dir. Bunu mən dəyişdirib custom etdiyimdə, yəni əllə dəyişdirib, gəlirəm model kateqoriya. Əgər model kateqoriya ilə bağlamaq istədiyim bir şey varsa buradan bağlıram. Annotation kateqoriya ilə bağlamaq istədiyim bir şey varsa buradan gəlib custom'ı seçib, məsələn grid deyirəm. Deyirəm gridləri burada göstərmə. Sectionları, əgər section varsa təbii ki açıq, onu göstərmə deyə bilərəm. Bu sadəcə bu linkə aiddir. Başqa bir şeyə aid deyil. Burada gizlədəcəkdir onu. Revit links, custom, annotation category, grid, level. Okey, okey dedim. Baxın, bunlar etdi. Artıq bu şəkildə sadəcə binamı görürüm. İndi burada etməyim gerekən digər bir şey. Mən binamı yerləşdirməliyəm. Binamı yerləşdirmək üçün mənim burada görməyim gerekən yol ki, günəş hardan çıxır, harda batır. Bunun üçün nə edirəm? Baxın, burada gəlib kölgələndirməni açıram. Və burada sun settings-dən gəlib sun settings-in ayarlarını düzəldirəm. Still, hal-hazır ki vəziyyət. Vurdum bura və bu xəritədən Azərbaycanı seçirəm. Azərbaycan. Təbii ki, bunun üçün internet olmalıdır mütləq. Baxın, burada artıq bu ev işarəsini gətirib Azərbaycanın hansı ərazisində bina dikmək istəyirsiniz və ya binanız haradadırsa ora qoya bilərsiniz. Məsələn, mən gətirdim İsmailiyə qoydum. Baxın, burada hava durumları çıxdı. Bu hava durumlarından birini seçirəm. OK deyirəm. Deyirəm ki, yay ayları üçün bugünkü tarix. Apply dedim. OK dedim. İndi buradan gəlib sun path on desəm, günəşin artıq burada hardan çıxıb, harda batdığını görəcəm. Baxın, bu şəkildə. Və burada tutub günəşi hərəkət elətdirə bilərəm. Bu şəkildə top görünüşə gəlsəm, günəşin buradan doğub, buradan batdığını görürəm və binamda da yön olaraq hansı istiqamətə qoymaq istəyirəmsə onu buraya yerləşdirə bilərəm. Əslində hal-hazır üçün binam qayət normal vəziyyətdədir. Çevirməyəmə ehtiyac yoxdur. Əgər ehtiyac olsaydı, məsələn, günəş doğarkən və ya batarkən, mən istəyirəm ki, doğarkən evimin qabağı o tərəfə düşsün. O zaman gəlirəm burada, binamı seçirəm. Linki seçdim, rotate deyirəm və deyirəm ki, bunu 90 dərəcə çevir. Binamı bu şəkildə çevirir və buraya yerləşdirirəm. İndi mənə burada lazım olan günəş səhər 10. 10 da hardadır? 10 da günəş çıxdığında evimin arasına bura vuracaqdır. Batarkən evin içərisində burada səhv çevirmişəm. Üzürlüsən. Bunu rotate deyim. Mən doğarkən izləmək istəyirəm. 180 dərəcə desəm. Bu şəkildə artıq evimin içinə vuracaq günəş. Yəni buna görə siz binayı yerləşdirirsiniz və ondan sonra başlayıram mən burada ərazimə binamı. İndi burada həyatı da dizacaq. Həyatı bunun içərisində yerləşdir. Amma ilkin variantda mən günəşin düşdüyü yönü açıb burada binamın yönünü təyin eləməli. Bunu da 3D View-ə gəlib bunu duplicate eləsəm, duplicate, duplicate dedim. Buna da deyirəm ki, rename elə, buna da solar study. OK dedim, bu qalsın. Gəldim bura, artıq bunu ehtiyacım yoxdursa, bunu buradan sun path off eləsəm, 3D modda bunu görməyəmə ehtiyacı yoxdur, amma solar study-də bunu görürəm zaten. Bunu da mən hidden line eləsəm, miqyası biraz daha böyüksək. Okey, belə bağlayım, açım. Bu şəkildə görəcəm. Sayta gəldim.
Kuş açıldı. Binanın kuş açıldı, araziye yerleştirilir.